Aybiəsi. Assalamualeykum. Waalaikumsalam. Hoş, hoş gəlmisiniz. Buyurun. Əziz müqardaşım. Mən Hacı Məhəmməd Hacıoğlu, Zaqatala rayonu Mazıq kəndində yaşayıram. 2019-cu il aprelin 11-i hərbi hərbiə çağırıldım. Ağcaqəvəddə 3 ay askərliy elədim. Sonra Füzuli rayonu Külməhəmmədli kəndində 3 ay xidmət elədim. Ondan sonra posta qaldırdılar. 13-cü postuna qaldırdılar məni. Sonradan oradan 3 ay xidmət eləyəndən sonra e, 40-metr postuna getdim. Ondan sonra orada da 3 ay xidmət eləyəndən sonra Vodafone postuna göndərdilə mə. 6 ay orada xidmət eləyəndən sonra əskernliyi qutandan sonra oktyobrun 5-i əskernliyi qurtarmalı idim müharibəyə görə. Cənab prezident İlham Əliyevin komandanın verdiyindən sonra müharibəyə qoşulub irəli getdi. Sentyabrın 27-si e, Vodofront postundan irəlilədik. Saat, no, saat 7:00-də səhər oradan irəli getdik. Ora, orada çox əskər yoldaşlarımı itirdim. Adam birinci həyəcanlanır, sonradan qan görür, sonradan əskər yoldaşlarımızı görəndən sonra adama biraz adi gəlir, adam öyrəşir sonradan. Minamiyatlar yanımızda zətdə patlayırdı. Əskər yoldaşlarım öldü. Qışqırıqla azad edər. Çox qışqırıqsa çox idi o vaxtı. Minamiyatlar bilinmirdi, hardan gəlir, 3 saniyə, 4 saniyə qalmış, bir dənə feşək kimi səs gəldi, bilmirdi. Sağa gedə, sağa gedə. Bircə Allah'a dua eləyirdi. Çox şəhid əskərlərimiz oldu. Ondan sonra irəliləyərkən 20, nəf 20 nəfər əskər irəllədi. Orda Erməni postunun postuna girdik. Bir də F1 attımız, ikisi məf oldu Ermənilər. Birsinin də ayağı qırılmışdı. O da öldürüb oradan irəlilərkən, orada 4-5 nəfər qalmışdıq. Ordan ikincisini yeməyə göndərdik. Iki 2 nəfər qaldıq. O avtomaxnal Erməni tərəfə biz ikimiz də atırdıq. Şey qoymurduq. Vaxt qoymurduq. Avtomaxnaldır ki, bilməsinlər ki, biz azıq. Orta obyessä SK yoldaşım, SK yoldaşıma güllə daydı. O vaxt, ovisi, əsgər yollaşım, əsgər çıxararkən mən sağ tərəfdən də rahatlıq vardı. Ordan Sınaf və Gülləs. 1-ci minamı yat patdadı. Sonra onun şohası eləmir mən yıxdı. Ondan sonra dəzdan qalxıb onun çiyindən tutub dartarkən Sınaf və Gülləs daydı. Üst çənə 2 dən diş qırılıb giribdi. Burunun iç sümüyü qırılıbdı. Alt üst çənə 4 dən diş qırılıb. Snapper gəsil gülləsi çıxdı. Çıxandan sonra qışkırdım zət komandir zət gəldi. Komandir komandir bizim komandirimiz gəldi. Asker yoldaşlarımız gəldi. Onlar məni çıxatdı ordan. Ordan çıxarıldıqdan sonra 2 kilometrə kimi yol piyada getdim asker yoldaşımla birlikdə. Ondan sonra santarkaya oturub mən füzuliya çatdırdılar. Füzuldən də füzuliya kimi gedəndə üzümdə çox qan getdi mənim. Həkim deyirdi ki, litel 200-ə qədərdirsən qan getdi. Qan deyə azallığı var deyəndə. Ora gedəndə birca fikirləşdiyim şey o oldu ki, mən uca ölmüşəm də. Həc ağzımdan, burnun şey, burnun burundan nəfəs ala bilmirdim. Ağzından alırdım. Onda soyuq bir nəfəsi çox qan getdiyimə görə əlimi belə tutub Bakıya kimi getdi. Bak Bakıda həc iç tibbi yardım göstərdilər bizə. 2 gün komada yatdım. 1 həftədə Eh şumakdan nəfəs aldım. Yeməzad yeməyə çətinlik çəkirdim, indi də çəkirəm. Ondan sonra bizi şövbəyə endirdilər. Şövbədə də 17 gün yatdım. Fizuldə mə dediər ki, bu uşaq ölüb də bu yararsızdır. Mən ayaqlarımı zadı yerə vurubca bir təbirlərdim ki, mən ölməmişəm də sağam. Onu biləndən sonra məni Bakıya göndərdilər. Bakıda içdi bir adam aldım. Ondan sonra bağladılar buranı, bağladılar. Burdan 22 dənə tikiş qoydular amma 2 saat 7 saat ağzında bu tərəfdə üç cənə burda işlədilər. Ondan sonra 2 gün də komada qaldım. 16 gün mə ayağından patinkanı çıxara bilmirdim. Həkim, həkimə gedər, bağçaya gedəndən sonra həkimlər dedi ki, sənin ən bir çətin şeyin ayağından patinkanı çıxartmaq və çorabları çıxartmaq oldu deyir. Peroks töküb deyir çıxardıq deyir. Çorablar ayağıma yapışmış deyir. Qayçı ilə kəsə-kəsə elə çıxartdıq deyir yağışda qaldı 3 günə kimi yağışda qalı. Üstümüzdə paltarlarımız yağışdan alt paltarı kimi su olurdu. Orda orada ya odun qalıya bilmirdik, görüntü vermək üçün qalmırdıq onlardır. Kəndən bir də uşaq vardı, onunla irəliləyirdik. O onunla hələ birlik gələn gündən birlikdə idi. Sonradan o şəhid oldu. Onu çıxararkən mən güllədaydım. Snape gülləsi. Həkimdə Snape gülləsidir. Burada da burdan Bura kim dəmir qoyublar. Burdan beləsinə setka qoyublar. İndi ağzımın elə bir burdan bu tərəf elə bir bu tərəf hiss eləmirəm mən. Keyləşibdir düzə. 2 aydan çoxdur iynə vurpla hər din salam. Belə gülümseyəndə də bura qalxmı, təkcə bura qalxır da. Orda yağışlarda yağış altında çox qaldıq. Yağış altında qalanda biz fikirləşirdik ki, burdan heç vaxt sağ çıxa biləcəyikmi, yoxsa öləm əskər yoldaşlarım da. Şəhiddarımızdır. Allah onlara rəhmət eləsin. Anaların əllərindən öpürəm. Çox sağ olsunlar. Olar o analar yetişdirici övladlarla irəlilədik. Onların sahəsində, şəhidlərin sahəsində, qəzilərin sahəsində bu 44 günlük döyüşdə iştirak edib aldıq torpaqlarımızı. 16 gün müharibədə başıma çox hallar gəlmişdi. Çoxsu yadımdan çıxıb başından biraz tırılmalmışam. Çox şey yadımdan qalmır. Onsuz da indi ki, müəyyən 2 aydan çoxdur ki, onsuz da axşamlar mən yata bilmirəm. 5-də, 6-da yatıram. Yəni də yuxusuzadakədir. Həkimlər deyiksə, 2 il əkin deyir, psixoloji müalicə almalısan deyirsən. Başından deyək çox pis travmamısan. Çox şey yaddımda qalmır. Komandirlər əskay yollasan, çoxsu yadımdan çıxıb. Çoxsa qabağımda şəhid olduğuna görə onların yadını çıxırmam. Çox şey. Ölan şəhidlərimizə Allah rəhmət eləsin. Qəlbi nurla dolsun onlar. 17 gündə şöbə göndərdim. Şöbə göndərildindən sonra üzüm zadım, gözlərim göyərmişdir. Gözlərim göyərmişdi, üzüm zadım şişmişdi. Ayağa qalxıb yerə bilmirdim. Ondan sonra göndərdilər. Ondan sonra biraz sağalan kimi mənziliyyəti göndərdilər ki, biraz da sağalsın deyə. Mənzəddə olarkən 2 dəfə burnundan qan açıldı. Özümün xəbəri olmadı. Mən üzümü hiss eləməyə görə. Üzümdən, burunundan 2 dəfə qan açıldı. Ondan sonra Tezdən Yayda həkimə getdim. 20 gün müalicə aldım Tezdən Yayda göndəriblər 1 aylıq mərziyyətə. 1 aylıq mərziyyətdən sonra Tezdən Yayda burdan bu sümüyü çıxardacaq, dəmiri çıxarılacaqlar, sümüyü qoyacaqlar deyiblər. Hələ ki vaxt biraz vaxt keçsin deyir, sənin ağzın açılmamğın sümükdəndimi yoxsa çənənin sümüyü ayrı bitməkdəndimi bilmir. Ona görə 1 aylıq mənzəf veriblər ki, üstündən biraz vaxt keçsin. Sonra təzədən yerdə macəcə 3 də macəcə mədə deyilir bundan sonra. Ordan yemək göndərdilər, veteranlər yemək göndərdilər. Mülkü də hərbi də əl tuturdu bizə. Yemək göndərəndə biz çox sevinirdik. Deyirdik ki, yemək yeyəcəyik deyə çox sevinirdik. Amma yemək gətirəndən sonra yeməy bir-bir gedirdik ki, orada Biraz ehtiyatla davranırdıq ki, tank yolu ilə gedirdi ki, həm minamet düşə bilərdi, həm də minə düşə bilərdi. Ona görə tək-tək gedirdik biz. Yeməydə əskər yoldaşlarımızla ortadan bölündü. Bir dənə piçeni olsa da onu ortadan bölüb əskər yoldaşım, qardaşım deyib elə bölürdü. Bizdə çox mehribanlıq, uçuluq vardı. Posta da vardı, postdan sonra müxbir də oldu. Sonradan 4 nəfər qaldı. 4 nəfər qalandan sonra 2 nəfər yemək göndərdik. İki nəfər də biz cavab cavab atışatı atırdıq. Cavabadaş atandan iki nəfər yemək gedib olarkən gəl, gəl, gələnə kimi Uje mə əskər yoldaşımın istinapindən güləyəna vurdular. O vurub onu çıxaranda Uje əskər yoldaşım o yeməkdən gələndə hələ gəlməmişdi, yeməkdə yeməmişdi, 2 gün idi. Mühafizədə də olan olan kəndə sağ olsun, Allah razı olsun mürki adamlar da. Hamsi mə əl tutdu hospitala gedəndən sonra gündəlik paltar hər bir şey gətirirdi mürkü insanlar, hərbi insanlar çox sağ olsunlar. Mazıq kəndindən də mənə çox əl tutanlar oldu. Allah razı olsun hamısından. Bakıdadı mən tanımasa adalarda çoxsuna əl tutan oldu. Allah hər birisindən razı olsun. Hamsına minnətdaram. Ol.